Yaxın zamanda Ermənistan rəhbərliyinin münaqişənin danışıqlar yolu ilə həllində, yoxsa səhra komandirlərinin müharibə siyasətini davam etdirməkdən maraqlı olduğu üzə çıxacaq. Paşinyanın Moskva səfərinə münasibət bildirən Xarici İşlər Nazirliyinin mətbuat katibi Hikmət Hacıyevin sözlərinə görə, erməni başnazirin Dağlıq Qarabağı Ermənistanın bir hissəsi kimi təsəvvür etməsinə dair verdiyi açıqlama beynəlxalq hüququn norma və prinsiplərinə, BMT Təhlükəsizlik Şurasının qətnamələrinə hörmətsizlik və ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə aparılan danışıqlar prosesinə zərbədir. Ermənistanın başnaziri belə bir açıqlamanı ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə New York'daki ölkənin xarici işlər nazirləri səviyyəsində planlaşdırılan görüş ərəfəsində bu kimi açıqlama ilə çıxış edir ki, bu da danışıqlar prosesinə bilavasitə zərbədir. Həmçinin o bu açıqlamanı ATƏT-in Minsk qrupunun həmsədr ölkələrindən birinin paytaxtında edir və o vaxtdakı ATƏT-in baş katibinin də Azərbaycan Respublikasına səfəri planlaşdırılır. Hər bir halda Ermənistan rəhbərliyinin bu kimi açıqlamaları vəziyyətin gərginləşməsinə xidmət edir. Rusiya prezidentinin səlahiyyətli nümayəndəsi Siyasi Təhqiqatlar İnstitutunun direktoru Sergey Markov isə qeyd edir ki, Vladimir Putin ilə İlham Əliyev arasında baş tutan görüşdən fərqli olaraq, Paşinyanın səfərində məqsəd açıq qalan suallara cavab tapmaq idi. İlham Əliyev ilə Vladimir Putin arasında çox isti görüş keçdi. Düşünürəm, Paşinyanın da məhz bu səbəb narahat edirdi və o Moskvaya elə bu görüşün təfərrüatlarını öyrənmək üçün getmişdi. Bundan başqa Moskvanın Ermənistanın yeni hakimiyyəti ilə bağlı açıq sualları var və Putin bu suallara cavab almaq üçün Paşinyanla görüşdü. Alınan cavablar Putini qani edib ya yox, bu yaxın zamanda bəlli olacaq. Amma onu deyə bilərəm ki, Putin Paşinyana inanmır, çünki o hərdən bizə dost olmayan hərəkətlər edir. Politoloq Mübariz Əhmədoğlu da hesab edir ki, Rusiya Ermənistanın qərbə bağlı olan yeni hakimiyyətinə inanmamaqla yanaşı, bir çox layihələrə problem yaradacağından narahatdır. Paşinyanın bu bəyanatı, yəni Dağlıq Qarabağı Ermənistanın tərkib hissəsi kimi görür bəyanatı birinci növbədə Rusiyanın özünə qarşı zərərlidir, ziyanlıdır. Çünki Ermənistan Avrasiya İqtisadi Birliyinə üzv olarkən rəsmən öhdəlik götürüb ki, Dağlıq Qarabağı heç vaxt Ermənistanın tərkib hissəsi saymayacaq. Mən də başa düşürəm, Rusiya Paşinyanın o Dağlıq Qarabağ Ermənistanın tərkib hissəsi olacağı bəyanatına nə yollasa reaksiya verəcək. Aytən Əhmədova, Teymur Hüseynov, ATV Xəbər.